Ahı, niyə gedişimdən qorxasan? Gedişimdə qorxulası nə var ki? Gedən mənəm, get deyən də bəllidir. Toplanası, çıxılası nə var ki? Sənsiz keçən günüm bada keçibdi. Ürəyimdən min dərd qada keçibdi. Həyatımdan bir qasırğa keçibdi. Bu ömürdə baxılası nə var ki? Daha bitib xoş günlərin əyyamı. Kər işitsə, başın tutar qıyamı. Uçurmusan, dağıtmısan dünyamı. Bundan belə dağılası nə var ki? Yanıb cismim, qalan quru külümdür. Ta mənimki yaşamaq yox, zülümdür. Belə getsə, salamat ölümdür. Burada yanıb yaxılası nə var ki? Gedişimdən axı niyə qorxasan? Gedişimdə qorxulası nə var ki? Gedişimdə qorxulası nə var ki? Nə var ki?